Hey. Tanış olağın, hoş gelmişsiniz. Çok sağ olun. Ben Ferzeliyev Elnur, Ağcabədə rayonundan koşuluram. Ben aslında vokal okuyanam, ama məsləhət oldu ki, xanəndəlikdə belə xalq üslubunda oxuyum. Mən gözlədim, gözlədim ki, axırında babaca da olsa nəsiliyiz, tam əmin olmaq istədim. Yox, burada çərçivə var da, yəni oradan artıq eləmək olmur. Bəli, bəli, bəli. Səhnə çərçivəni sevir, səhnədə çərçivə lazımdır. Çərçivədə oxumaq da çox çətindir. Mən bir sual verim, o monitorlardan siz yaxşı eşitmirdiniz özünü, ya niyə? Balaca özünüzü, oldu. Ya necə? Oldu, yox, balaca yox, yetərincə oldu. Hayf, o zil səs, amma səs çox qaçırdı. Yəqin ki, indi efirdən bir də efirə gedəndə dinləyəcəksiniz. Biraz çox oldu ki. Peki, indi həyəcan da olur. Məni sizin səsinizin zilliyi qətiyyən maraqlandırmırdı. Sizin çox gözəl səs tembriniz var. Tembr, yəni, elə zili diapazonu. Bilirsiniz, səs ümumiyyətlə bunun duzu var, istiyotu var, zəfəranı var, zəncəfili var, zirinci var. Hər bir şey var orada. Amma təqdimat. Amma təqdim eləyəkdiniz də, Elnur bəy, mən çox məyusam, bilirsiniz, mən siz... Valla, İlqar, gəl, çox məyus oldum. Mən olur ki, səsin bəminə baxıram, valla götürürəm, niyə tembrin səsini... Mən çox peşman və çox məyusam, kaş ki siz öz ixtisasında uzun musiqi ifadə ediniz. Buyurun, mən sizin sözünüzü. Yox, yox, xoşdur, xoşdur, gözəl deyirsiniz. Uğurlayaq onda qardaşımızı, bəli, bəli. Ha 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 ha!